Bakıda Cənub Qaz Dəhlizi və Yaşıl Enerji Məşvərət Şuraları çərçivəsində Azərbaycan, Gürcüstan, Türkiyə, Bolqarıstan Yaşıl Enerji Dəhlizi layihəsi üzrə nazirlərin ikinci iclası keçirilib. İclasda Energetika naziri Pərviz Şahbazov, Gürcüstanın İqtisadiyyat və Davamlı İnkişaf nazirinin müavini Vaxtanq Tsintsatsi, Türkiyənin Energetika və Təbii Sərvətlər naziri Alparslan Bayraktar, Bolqarıstanın Energetika naziri Reço Stankov təmsil edib. Görüşdə enerji təhlükəsizliyinin təmin olunmasında regionlararası yaşıl enerji infrastrukturunun qurulmasının vacibliyi və Azərbaycanın zəngin bərpa olunan enerji resurslarının nəqli sahəsində geniş əməkdaşlığı təşviq edən layihələrin rolu vurğulanıb. Yeni yaşıl interkonnektorun əhəmiyyəti və layihənin həyata keçirilməsi istiqamətində atılacaq addımlar müzakirə edilib. Qurumlar arasında yaşıl elektrik enerjisinin ötürülməsi və ticarəti sahəsində əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Energetika naziri Pərviz Şahbazov deyib ki, sənədi imzalamaqla mənbəyi Azərbaycan olan daha bir yaşıl enerji dəhlizinin yaradılmasına başladığımızı elan etmiş oluruq. Sənəd 4 ölkə arasında yaşıl elektrik enerjisinin ötürülməsi və ticarəti potensialının artırılması məqsədi ilə birgə investisiya layihələrinin hazırlanması, elektrik enerjisi infrastrukturunun inkişafı, o cümlədən elektrik enerjisi sisteminə inteqrasiya prosesi üzrə əməkdaşlığı ehtiva edir.